Hər vaxtınız xeyirli olsun. 46 min və 48 min manatla satışa çıxan 3 otaqlı kupçalı həyət evlər çəkib göstərəm. Bunun altı qarajlı, hər ikisi eyni proyektdir. Altı qarajlıdır. 3 otaqdan ibarətdir. Bu qarajsız 3 otaqlı evdir. Eyni proyektə sahibdir. Bu 46 min, bu 48 mindir. Kommunallar daimidir. Qazın, suyun, işığın fasiləsi olduğu bir ərazidir. 6 nömrəli məktəbin yaxınlığı Oğuz kafenin kafesinin arxa tərəfinə düşür, marşrut yoluna bir 150 metrlik məsafədə. Çöl görünüşləri bu qaydadadır. Gəlin indi biri ilə sizi tanış eləyim. Satışdakı ən ucuz qanuni 3 otaqlı evlərdəndir. Burada belə bir xudmanı həyət yanı sahəsi var. Kombo aparatı burada quraşdırılacaq. Bura qaraj hissədir. Bir maşın sərbəst daxil ola bilir və əlavə digər otaqlara da keçid etmək üçün yer qoyulub. Hər ikisi eyni proyekt, hörmətli izləyicilər. 2 otaqlı evlərin qiymətinə təklif olunan 3 otaqlı evlərdir. Sənəd torpağın çıxarışıdır, torpağın küçəsidir. Girişdə sağ hissədə belə bir mətbəx var. Aranızdan qapıda da bilərsiniz. Qapılar qoyulacaq, döşəmə laklanacaq. Bu qaydada təhvil verilir. Solda yerləşir evin zal hissəsi. Belə bir qonaq otağı hissəsi mövcuddur. Baxın, belə bir qonaq otağı. İzləmədə qalın, digər evi də sizə göstərəcəm elə bu təqdimatın daxilində. Burada belə bir yataq otağı. İki otaqlı evlərin qiymətinə təklif olunur. Deməli, kürsüyə qədər qoşa kubik, kürsüdən sonra blok kərpic və mərtəbənin yekununda beton kəmər atılıb. Bu evin qiyməti 48 mindir. Digər evi də sizə göstərim. Digər evdə budur. Zirzəmisinə keçid oradan qoyulub, çöl görünüşü bu qaydadadır. 60-70 kvadrat metrlik sahələrə malik 3 otaqlı evlərdir. Bu qarajsız olandır, 46 mindir. Eyni proyekti gördüyünüz üçün bəlkə onunla biraz kiçik ölçüləri var. Burada mətbəx yerləşir, solda evin qonaq otağı. Burada da eyni qaydada döşəmə laklanacaq, qapılar qoyulacaq, alıcılara təhvil veriləcək. Burada yerləşir evin sanuzeli. Sənəd torpağın küçəsidir, kommunallar daimidir. Mərkəz kanalizasiya var. Burada növbəti belə bir yataq otağı və bura evin mətbəx hissəsi. Həyətyanı sahəyə baxaq. Deməli, satışda hər bir cür uyğun evlərimiz var. Maksimum olaraq sizə ucuz, münasib qiymətdə satılan evlər çəkib təqdim eləmək istəyirik. Bununla bağlı da əla bir təklifdir. 46 və 48 min manatlar Radno 3 otaqlı evlər. Sənədi bir daha qeyd edeyim. Torpağın küçəsidir. Nömrəm 077 744 36 33. Həmçinin digər elanlarla tanış olmaq üçün mənim kanalıma keçid eləyib baxa bilərsiniz. Hər büdcəyə uyğun, ən kiçik, az büdcəli şəxslərdən tutmuş ta yuxarı qiyməti olan evlərə qədər təqdimatlarda öz əksini tapıb. Sağ olun hələlik.